gittim gözüme, düştüm çölün düzüme, dost kesirim özüme. Kara kız, hara gidersen bela? Ey, bura bax, qara üzünsən. Mən saçı suru ay xanım, donu dara ay xanımam. Yaxş, ay xanım, hara gidersən bela? Çərə gedirəm, çürə gedirəm, sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Dost axtarırsan, mən hazır. İşdi, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Siz buna baxın ha, bunun dostluğuna baxın. Sürmə çəkdim gözümə, düşdüm çölün düzümə, dost kəsirəm özümə. Nazlı xanım, Tuzlu xanım, xeyr ola, hara belə? Çərə gedirəm, çürə gedirəm, sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Dost axtarırsan, məndən yaxşı dost? İşdi, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Sallaram səni dişimə. Tık tık xanım, saçı suray xanım, donu daray xanım, hara gedirsən? Çərə gedirəm, çürə gedirəm, sənə nə var hara gedirəm? Özümə dost axtarıram. Gəl ikimiz dost olaq, bir yerdə yaşayarıq, yükümüz də az olar. İşdi, birdən acıqlandırsam səni, nə ilə vurarsan məni? Quyruğuma yağ çəkərəm, bal çəkərəm, yanağına xal çəkərəm. Yaxşı, mən razı. Bəy pişi, bəzi bebeşi toyudu. Gedim əlimə keçəndən daşıyım evə. Dar gündən ötürü. Bəs mən? Ora getmək xatalıdır. Otur ebeşiyə bax. Yeri değil, hövsələn olsun.
Nə oldu be? Kefin yoxdu. Siçan bəy öz kefində məni tək qoyub evdə. Yox, ondan dost olmaz. Gəl səninlə dost olaq. Mənim öz dostlarım özümə bəsdir. Gedən atlı, əli var atlı. Xan evinə gedərsən, qulov yeyərsən. Sıçan qulu bəyə deyərsən, tıq-tıq xanım, saçı suray xanım. Donu daray xanım. Düşüb dəvə çuxuruna, tez özünü çatdır ona. Tıx-tıx xanım, saçı suray xanım, donu daray xanım, düşüb dərin çaya, az qalıb axırına. Əlini mənə bəstirəcək. Yox, yox, mən səndən küstərəcək. Əlini mənə bəstirəcək. Əlini mənə bəstirəcək. Yox, yox, mən səndən küstərəcək. Küstərəcək, küstərəcək. Mən də sənə quyruq göstərəcək. Yes.